Prezident İlham Əliyev Şəmkir, Samux, Bərdə və Qazax rayonlarına səfər edib. Dövlət başçısı Samux rayon mərkəzi xəstəxanası Şəmkir şəhər Məhəmməd Füzuli adına təbiət və humanitar fənlər təmayüllü tam orta məktəb liseyin yeni binası və Qazaxda yenidən qurulan Qarapapaq çaylı avtomobil yolunun açılışında iştirak edib. Prezident həmçinin sərhəd qoşunlarının Qazax əlahiddə sərhəd diviziyasının qarnizon kompleksində yaradılan şəraitlə tanış olub.